gec deyil. Bəzən çoxumuz konfort zonamızdan çıxmamaq üçün artıq gec deyirik. Gecikdim, olmur, edə bilmirəm, edə bilmərəm kimi düşüncələrə qapılırıq. Bir baxın, arılar belə 1 qram bal üçün çiçəklərə ortalama 7000 uçurş edir. Де o zaman sən nəyə gecikmisən? ya qorxub narahatlıq keçiririk ya da hərəkətə keçməmək üçün tənbəllik edir, bir addım belə atmırıq. Günahı isə zamanın üstünə atırıq. Əslində bu nöqtədə özümüzə böyük haqsızlıq edirik, ancaq bunun fərqində olmuruq. Keçdi deyib özümüzü bu duruma təslim etmək yerinə hərəkətə keçib konfort zonamızı tərk etsək, hər şey çox fərqli olacaq. Bunu əslində hamımız bilirik, sadəcə bəhanə edirik. Tənbəlliyinizdən bəhanələrin arxasında gizlənirik. İnsan həyatda olduğu müddətcə heç nəyə gecikmiş sayılmaz. Unutmayın, bir şeyi dəyişdirə bilmək imkanına sahib olmayanlar yalnız ölüldür. Hələ də nəfəs alırıqsa, demək ki, heç nə üçün gecikməmişik. Həyat sadəcə oturduğu yerdən danışan, bəhanələrin arxasında gizlənən insana heç nə verməz. Noyucular addım atanlara, hərəkətə keçənlərə gələr. Öyrənməyin, dəyişməyin, inkişaf etməyin, uğur əldə etməyin, yenilənməyin, sevməyin yaşı yoxdur. Gecikmişəm bəhanəsinin arxasında gizlənənlərlə hərəkətə keçənlər arasında çox incə bir cizgi var. Buna həyata bağlılıq deyilir. Nə olursa olsun Hayata bağlı olan insanlar bəhanələrin arxasında gizlənməz. Konfor zonasından çıxar və hərəkətə keçər. Dəyişim, inkişaf, uğur üçün çabalayır. Yaşamla bağ qorxmuş insanlar isə sadəcə artıq gecdir deyər. İndi düşün. Bəs sən nə seçirsən? Gecdir deyib bəhanə etməyi, yoxsa hərəkətə keçməyi?